29 mart 2023-cü il tarixində Xarici İşlər Naziri Ceyhun Bayramovun və İsrailin Xarici İşlər Naziri Eli Cohenin iştiraki ilə Azərbaycanın İsrail dövlətindəki səfirlikinin açılış mərasimi keçirilib. Tədbirdə həmçinin İsrailin Kəşfiyyat Naziri Gila Qamiel, Azərbaycan-İsrail parlamentlər arası əlaqələr üzrə işçi qrupunun rəhbəri Anatoli Rafailov, Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin sədri Səməd Seyidov, çoxsaylı millət vəkilləri Knessetin Təhlükəsizlik və Xarici Siyasət Komitəsinin sədri Yuli Edelstein, İsrail Knessetində İsrail-Azərbaycan parlamentlər arası dostluq qrupunun rəhbəri Vladimir Belya, Knessetin üzvləri, İsrail Beitunu partiyasının sədri Aviador Liberman, Azərbaycan Yahudi cəmiyyətinin üzvləri, İsrailin İctimai-siyasi xadimləri Knessetin sabiq spikeri Dalia Itzik, Güdsmerin müavini və sər rəsmi şəxslər iştirak edib. Açılış mərasimində çıxış edən Nazir Ceyhun Bayramov, səfirliklərin açılmasının Azərbaycan və İsrail arasında mövcud olan strateji münasibətləri daha da dərinləşdirəcəyini qeyd elleyərək, həmçinin İsraildə Azərbaycan icmasının iki ölkə arasında münasibətlərdə vacib rolunu vurğulayıb. Azərbaycanın İsrail ilə münasibətlərə verdiyi önəmdən bəhs edən Nazir, bu münasibətlərin xalqların birlikdə sülh və əminamanlıq içində Birgə yaşayışa dayandığını bildirib. İki tərəfli münasibətlərdə ölkələr arasında mövcud yüksək səviyyəli siyasi dialoqun, həbelə birgə hökumətlərarası komissiyanın işinin vacibliyi qeyd olunub. Tədbirdə daha sonra çıxış edən İsrail xarici işlər naziri El Kohen yalökässizlik, iqtisadiyyat, enerji, turizm, təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivlərini vurğulayıb. Səfirliklərin açılmasının münasibətlərdə olduqca önəmli tarixi hadisə olduğunu diqqətə çatdırıb. Nazirlərin iştiraki ilə daha sonra Azərbaycanın İsraildəki səfirliklərinin adının əks olunduğu lövhənin açılış mərasimi keçirilib. Tədbirdə həmçinin Azərbaycan və İsrail arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünə həsr olunmuş sərgi nümayiş etdirilib. Tədbir Azərbaycanın klassik və xalq musiqisinin görkəmli dünyanın nümayəndələrinin ifasında konsert proqramı ilə davam edib